Salam əziz izləyicilər, bugün sizinlə yeni bir eksimer lazer əməliyyatımızın nəticəsini paylaşacağıq. Pasiyentim Kənan bəy uzun illərdir miyopiya xəstəliyindən, yəni mənfi eynək nömrələrindən əziyyət çəkirdi. Dünən eksimer lazer əməliyyatı icra etdik və bugün əməliyyatla bağlı öz təəssüratlarını bizimlə bölüşəcək. Mən Kənan uzun müddətdir ki, uzaq görmədən əziyyət çəkirdim və gözüm gün sonunda yorulmalar çox olurdu. Mənfi 4-ə yaxın idi gözümün görmə dərəcəsi. Tövsiyə nəticəsində mənə Günel xanım məsləhət gördülər və dünənlərim əməliyyat olundum. Əməliyyatın ilk günüdür və görməm 100%-dir. Günel xanımı hamıya məsləhət görürüm.